Hal-hazırda Azərbaycanda xüsusi rejimli karantin vəziyyəti davam edir və hökumətin Azərbaycan əhalisinə ayırdığı müəyyən qədər sosial yardımlar var. Lakin buna baxmayaraq, sosial şəbəkələrdə insanların xüsusi bir narazılığı var. İnsanlar bu yardımdan kənarda qaldığını bildirir. Hətta bir qisim insanlar torpaq bişirərək və yaxud övladlarına ot yedizdirərək Sosial Müdafiə Nazirliyinin ayırdığı siyahıya, yəni tərtib etdiyi siyahıya etiraz edir. Bununla bağlı fikirlərini zəhmət olmasa bir millət vəkili kimi. Düşünürəm ki, bu məsələlər əslində gedişatda qaydaya salınmalıdır. İkin, diqqət edirsinizsə, 200 minlik bir kontingent nəzərə tutulmuşdu. Bu qalxdı 600 minə. Ola bilsin bu rəqəm böyüsün, çünki ala bilməyən və haqqı çatan insanlar var, çətinlik vəziyyətində olan. Ona görə də insanların bundan tədricin olması lazım deyil. Hansısa bir məsləhətə qurmasına da ehtiyac yoxdur. Dövlətin də vəziyyətini başa düşməlidirlər. Siz təsəvvür edin ki, bir sosial müdafiə qurumları 20-25 min adama ancaq gün ərzində çatdıra bilirlər. Onlar da insandılar və onların da müəyyən dərəcədə böyük bir yük var çiyinlərində. Bu çətinliyin onların da başa düşmək lazımdır. O baxımdan da məncə bu məsələdə hədsiz səbirsizlik eləmək doğru deyil. Kimin haqqı çatırsa, əlavə əgər kimsə almalıdırsa, dövlət ona dəstəyi verəcəkdir. Dövlət sadəcə birinci mərhələdə bu siyahını dəqiqləşdirmək istəyir ki, daha çox ehtiyacı olan təbəqə hansılardır. Bu ehtiyacı olan təbəqə aydınlaşandan sonra digər məsələlərin həlli asan olacaq. Məsələn, banklarda özləri adamlar hesab açırlar və hesablarına da vəsait keçirilir. Artıq əvvəlki qaydada müəyyən poçt idarələrinin qarşısına, bankın qarşısına keçib çıxmırlar. Bu da çox önəmlidir və birinci mərhələdə qeydiyyat çox vacibdir ki, adamlar təsdiq eləsinlər ki, həqiqətən də onların buna ehtiyacı var. Dövlət bu məbləğ müəyyən olunandan sonra öz resurslarına görə bu rəqəmləri artıra da bilər. Amma indi bilinmir, pandemiyanın müddəti bilinmir birinci növbədə. Yəni, dövlət öz büdcəsini tam boşalda bilməz ki, sabaha da biz ayaqda qalmalıyıq. Ona görə də ən azı bu yaxın 2 ayı bu funksiyanı dövlət üzərinə götürdü. Çox güman ki, gələcəkdə də ola bilsin ki, növbəti bir ayda da bu davam edə bilər. Amma bütövlükdə kənarda qalan vətəndaş olmamalıdır. Yəni, bu hər biri bizim vətəndaşımızdır. Hər bir adamın ehtiyacı olan adama bunu etməliyik. İndi kimlərsə biraz dolayı yollarla özünün başqa yerdən gəliri olduğu halda bu vəsaiti almağa da özlərinin müəyyən mənada başqa yollarla qəbul etdirməyə çalışırlar. Bu da bir problemdir. Sonra vöyünlə bağlı çoxlu problemlər var. Adamlar məsələn hardasa vöyünü var, amma gəlir gətirən fəaliyyətlə məşğul deyirlər. O vöyünə görə onlara düşmür. Ona görə dövlət şans verdi ki, dərhal vöyünü ləğv eləsinlər və vöyünü ləğv eləyəndən sonra artıq onlar yardım almağa uyğun gələn kontingenə çevriləcəklər. Bütün bunlar hamısı səbir tələb edən məsələlərdir və vətəndaşların da müəyyən dərəcədə bunu bir kimlərinsə qızışdırıcı vasitələrlə dövlətə qarşı hansısa bir etimadsızlıq yaratma cəhdlərinə müsbət reaksiya verməməsi lazımdır. Çünki dövləti də anlamaq lazımdır və siz diqqət edirsinizsə, bəlkə də ən panikasız bu prosesi keçən dövlətlərdən biri də Azərbaycandır. Bu nəyin hesabınadır? Əslində, bir-birimizə həmrəliyimizin hesabınadır, bir-birimizə dəstəyimizin hesabınadır. Və bu dəstəyi biz davam etdirsək, bəlkə də başqalarından daha tez, may ayının ortalarına qədər, may ayının sonlarına qədər biz bu prosesin ən pik mərhələsindən, təhlükə mərhələsindən qurtula biləcəyik və normal həyata qayıdacaq. Fazil müəllim, əhalinin digər narahatlığına səbəb olan məsələlərdən biri də budur ki, hökumət kommunal ödənişlərlə bağlı ciddi bir tədbir həyata keçirmir. Düzdür, işığa qoyulan limit bir qədər artırıldı, amma bu da insanlara kifayət etmir. Məsələn, bir söz deyim, kommunal limit artırılmaqla yanaşı həm də bir açıqlama da oldu axı. Açıqlama oldu ki, məsələn, su pulunu ödəməyənlərə hər hansı bir tələb qoyulmayacaqdır indiki vəziyyədə. Bu özü küzəş deyilmi? Yəni, artıq işıq, su, kiminsə işığını kəsmirlər, kiminsə suyunu kəsmirlər. Əslində, dövlət qeyri-rəsmi formada onsuz da insanlara şans yaradıb ki, bunu müəyyən dərəcədə nəzərə alsınlar. Amma digər tərəfdən bu vəsaiti ödəmək imkanı olan və ödəməli olan insanlar da bu kampaniya ümumi qoşulub, onlar da ödəmək istəyir. Bir var, yoxsul insan anladıq. Bu işıq pulu, su pulu, qaz pulu problemi var. Bunu amma kateqoriya birinci müəyyən olunsun ki, yəni yardım alan kateqoriya müəyyən olunandan sonra, məsələn, 190 manat kimlər alır? 600 min adam. Artıq dövlət o qərarı verəndə daha rahat verə bilir ki, məsələn, 600-700 min adama əhatə eləyən işıq və qaz pulu ilə bağlı
güzəşt tətbiq olunsun. Ümumi tətbiq eləyəndə onda bu qurumların da fəaliyyəti çətinləşir. Onlar da axı vəsait ödəniş pullarını yığmalıdırlar ki, xidmət göstərsinlər. Onlar da məcburdur dövlət dotasiyasından pul alıb bu xidmət göstərsinlər. Çünki məsələn təsəvvür edin AzərEnerjidə tutaq ki, hər hansı bir şəkildə hüquqi şəxslərin çoxu işləmir. Onlar əsas gəlirləri müəssisələrə satdığı elektrik enerjisindəndir. Bu günləri onu sata bilmirlər. Nə etməlidirlər? Vətəndaşdan yığılan vəsaitdə yetərli səviyyədə deyil. Çox çətin prosesdir. Və bütün bunları hamısını bir yerdə məncə düşünərək həll etmək lazımdır və bunu da yəqin ki, elə dediyim kimi, heç kimi sıxışdırıb hansısa bir ödəniş pulu tələb eləyəndə yoxdur. Və ona görə də bu özü belə güzəşdir və yəqin ki, yaxın günlərdə də o kateqoriya, hansı ki, yoxsul kateqoriya, yaxud da yardıma ehtiyacı olan kateqoriya müəyyən olunandan sonra bu məsələyə də aydınlıq gələcək. Məhz o kateqoriya tətbiq olunacaq bu. Xüsusi rejimli karantin vəziyyətinin Azərbaycanda elan olunması səbəbindən əkinçilik fəaliyyətində, yəni fermerlərində, digər kənd təsərrüfatı sahələrinin də fəaliyyəti bir qədər zəifləyibdir. Bu süni qiymət artımına və yaxud yay mövsümündə əsaslı qiymət artımına səbəb ola bilər. Bununla bağlı hökumət hər hansı bir və yaxud Milli Məclis hər hansı bir komitələr iş görmək istəyirlər. Yox, həyat hər yanda durubdur. Təbii ki, kənd təsərrüfatında müəyyən imkanlar yaradılır ki, insanlar işlərini davam eləsin. Çünki indi kübrə vermək lazımdır, toxum əkilməsi və başqa proseslər gerçəkləşməlidir. Şum məsələləri demək həllini tapmalıdır və bu vaxtı gecikdirəndən sonra artıq ərzaq qıtlığı yarana bilər. Ona görə də hökumət bu istiqamətdə kənd təsərrüfatı profilli rayonlarda daha çox yumşaq karantin rejimi tətbiq eləyir və çox da hədsiz demək sərt formalara keçmir. Ümid eləyək ki, may ayının 5-dən sonra artıq bu yüngülləşdirici istiqamətin daha çox kənd təsərrüfatı bölgələrinə şamil olunacağını görəcəyik. Hər halda dövlət də bunu düşünür. Mən ümid eləyirəm ki, bütün bu sahədə hər halda hamı anlayır ki, ərzaq qıtlığına gətirib çıxara biləcək, bahalaşmaya gətirib çıxara biləcək prosesi indidən önləmək lazımdır, onun qarşısını almaq lazımdır.